6-cı Beynəlxalq Arıçılıq Konfransını açıq əlan edirəm. Öncə sözü Kənd Təsərrüfatı Nazirliyi Heyvandarlığın Təşkili və Monitorinq Şöbəsinin müdiri Esmir xanıma veririk. Xəmim, çox sağ olun söz verdiyinizə görə. Əziz həmvətənlər, arıçılar, hörmətli qonaqlar. Bugün sizi burada görməyimizə çox şadıq, ona görə ki, 6-cı Azərbaycan Beynəlxalq Arıçılıq Konfransına yığışmışıq. Hesab edirəm ki, bu Azərbaycanın arıçılıq sahəsində ən gözəl və təqdirə layiq hadisələrdən biridir. Ona görə ki, hər il bu vaxtlar arıçılar bir araya gəlirlər və özlərinin təcrübəsi ilə, özlərinin nailiyyətləri ilə, problemləri ilə bölüşürlər, eyni zamanda da təcrübə mübadiləsi edirlər. Təkcə Azərbaycan arıçıları deyil, eyni zamanda bizim müxtəlif ölkələrdən qonaqlarımız da var. Çox sevinirik ki, burada həm Ukraynadan, həm Qazaxstandan və eyni zamanda digər ölkələrdən, hətta Çin Xalq Respublikasının nümayəndələrini də burada gördüm. Bu, əlbəttə ki, çox gözəl və təqdirə layiq bir hadisədir. Qonaqlarımıza xoş gəldin deyirik və bu konfransın fəaliyyətinə uğurlar arzuluyuram. İlk söz olaraq demək istəyirəm ki, həm eyni zamanda sizi Kənd Təsərrüfatı Nazirliyinin adından salamlayıram. Çünki bizim nazirlik Azərbaycan Respublikasının prezidentinin və Azərbaycan dövlətinin siyasətini kənd təsərrüfatında siyasətini həyata keçirdir. Bildiyiniz kimi, arıçılıq Azərbaycanda həmişə önəmli sahələrdən biri olub. Xüsusilə də son vaxtlar bu sahəyə maraq həddindən artıq artmışdır. Hal-hazırda, deməli, keçən illə müqayisədə bizdə arı təsərrüfatlarının sayı 2 dəfə artaraq 270 mindən 501 minə qədər artmışdır. Eyni zamanda orta hesabla hər arı ailəsindən 10 kiloqrama qədər bal götürülməklə ümumilikdə 5 min ton bal istehsal edilmişdir ki, bu da 64% və yaxud da ki, 1,7% keçən illə müqayisədə artım müşahidə edirik. Əlbəttə, bu çox gözəl bir rəqəmdir, çox böyük nailiyyətdir və biz
şöbə olaraq, gündəlik olaraq həm arıçılar assosiasiyasından, eyni zamanda arıçılarımızla fəaliyyət göstərdiyimizə görə bizim proqnozumuz ondan ibarətdir ki, yaxın gələcəkdə bu rəqəm hələ bundan da artıq olacaqdır. Lakin bu rəqəmlərə biz necə nail olmuşuq? Əlbəttə ki, bunun arxasında çox gərgin bir əmək durur. Rəqəm rəqəm yerində, amma bu rəqəmi əldə eləmək üçün də burada əyləşən insanların hər birinin gərgin bir əməyi və fəaliyyəti olmuşdur. Eyni zamanda Azərbaycan dövlətinin diqqət və qayğısı nəticəsində bu rəqəmlər əldə edilmişdir. Bildiyiniz kimi, Azərbaycan Respublikası Prezidentinin cənab İlham Əliyevin 2018-ci il 5 mart 3747 nömrəli sərəncamının icrasını həyata keçirmək üçün arıçılıqda məşğul olan fiziki və hüquqi şəxslərə Azərbaycan Respublikasının büdcəsi vəsaitinin hesabına subsidiyaların verilməsi qaydaları təsdiq edilmiş və həmin qaydalara uyğun olaraq da həmin ilin 2018-ci ilin 18 sentyabr tarixində qaydalar müəyyən edilmişdir. Bu qaydalar arıçılıqla məşğul olan fiziki və hüquqi şəxslərə hər arı ailəsinə pətəyə görə 10 manat məbləğində subsidiya verilməsi müəyyən edilmişdir. Həmin vaxtdan etibarən 2018-ci ildə 18 minə qədər arıçıya 4 milyon manat vəsait ödənilmişdir. 2019-cu ildə artıq bu rəqəm artaraq 4,8 milyona çatmış və arıçıların sayı da 18 mindən 20 minə qədər çatmışdır. Bu, böyük bir proqresdir. Bir il ərzində bu boyda böyük proqresin olması onu göstərir ki, Respublikada arıçılıq sahəsində həddindən ziyadə böyük maraq vardır. Bu, nə ilə bağlıdır? Bildiyiniz kimi, qonaqlarımızın diqqətinə çatdırmaq istəyirəm ki, Azərbaycan Respublikasında, Azərbaycanın bütün bölgələrində arıçılığın inkişaf etdirilməsi üçün çox gözəl iqlim şəraiti vardır. Bizim coğrafi şəraitimiz, coğrafi yerləşməmiz, bitki örtüyü, ümumiyyətlə, insanlarımızın əməksevərliyi imkan verir ki, arıçılıq sahəsini Respublikamızda çox güclü inkişaf etdirə bilək. Bunun üçün böyük bir potensial vardır. Eyni zamanda bizdə nektar verən, yəni bal gətirən bitkilərin sayı çox olduğuna görə digər Qafqaz Respublikalarına nisbətən, ümumiyyətlə, digər regionlara nisbətən bu da bizim üçün çox böyük şərait yaradır ki, arıçılıq sahəsi ilə məşğul olmaq, hər bir insan yəni bu sahədə məşğul ola bilər və burada öz ailə gəlirlərini artıra bilər. Mən bu günlərim nailiyyətlərimizdən əlavə, eyni zamanda qarşıda duran vəzifələrdən danışmaq istəyirəm. Bir halda ki, bizim arıçılarımız bir yerə gəlib yığışıblar, bu bir şansdır ki, öz problemlərimizi, eyni zamanda qarşıda duran vəzifələri bir-birimizlə bölüşək. Ona görə ki, yeni il təzə başlamışdır və biz bu ildə daha gərgin fəaliyyət, daha yeni nailiyyətlər, eyni zamanda işlərimizin bir qədər fərqli qurulmasını tələb edir. Bu nədən ibarətdir? Bugün biz diqqəti yönəltməliyik nəinki kəmiyyətcə artıma, eyni zamanda keyfiyyətin yaxşılaşdırılmasına. Keyfiyyət dedikdə mən nəyi nəzərdə tuturam? Bildiyiniz kimi heyvandarlığın əsasını və arıçılığın eyni zamanda əsasını damazlıq seleksiya işləri təşkil edir. Bugün biz öz yerli genofondumuzu itirmək üzrəyik. Siz bildiyiniz kimi bizim arıçılar çox gözəl bilirlər ki, bizim iki əsas arı cinsimiz var. Bozdağ arı, Bozdağ Qafqaz arısı, bir də Sarı Qafqaz arısı, bir də bunların bazasında yaradılmış Qonaqtəpə və Qaratəpə və Qonaqkənd deməli arı populyasiyaları var ki, bunlar da bundan başqa bizim yəni yerli arı cinslərimiz demək olar ki, yoxdur və bu da bizim genofondumuzun əsasını təşkil edir. Bildiyiniz kimi bu arılar həm yerli şəraitə yaxşı uyğunlaşmışdır, həm xəstəliklərə davamlıdır. Son illər ola bilsin ki, məhsuldarlığı bir qədər azdır, lakin bu demək deyil ki, biz bu cinslərimizi itirməliyik. Bu deməkdir ki, biz bu cinslərin üzərində işləməliyik. Bugün bizim Elxan müəllim buradadır, Bədrədin müəllim buradadır. Eyni zamanda bizim yerlərdə hər bir rayonda arıçılar assosiasiyası var. Yəni, bu günlərim arıçılıq sahəsində olan qədər assosiasiya bizim digər heyvandarlıq sahələrində yoxdur. Və bu, böyük bir qüvvədir. Bugün mən sizin diqqətinizə çatdırmaq istəyirəm ki, arıçılar assosiasiyası böyük bir qüvvədir. Bu nə deməkdir? Bütün inkişaf eləmiş ölkələrdə assosiasiyalar nə üçün yaradılır? Ona görə yaradılır ki, həmin sahədə çalışan insanların problemləri qabardılsın. Onlar assosiasiyalar lobbiçilik eləsinlər, problemləri araşdırsınlar, bu problemləri rəhbərlik səviyyəsinə qaldırsınlar, öz problemlərini bölüşdürsünlər və eyni zamanda bu problemlərin aradan qaldırılmasına bircə fəaliyyət göstərsinlər.
İstehsal olunan məhsulun həm daxili bazarda satışının, eyni zamanda xaricə çıxarılmasının, istehsal olunan məhsulun brendləşdirilməsinin, etiketləşdirilməsinin, qablaşdırılmasının, bunlar hamısı assosiasiyaların xətti ilə həyata keçirilməlidir. Ona görə ki, yenə də qeyd etdiyim kimi, assosiasiyalar çox böyük qüvvədir. Düzdür, bizim respublikamıza bu yeni bir hərəkatdır, amma arıçılıqda bu daha fəal bir hərəkat mən hesab edirəm, digər kənd təsərrüfatı sahələrinə nisbətən. Bundan əlavə qeyd etdiyim kimi, damazlıq seleksiya işlərinin yaxşılaşdırılması üçün bir xeyli iş görülmüşdür. Belə ki, artıq iki, siz bilirsiniz ki, ölkəmizdə nəyə görə bu yerli genofondu biz inkişaf etdirə bilmirik? Ona görə ki, bizə kifayət qədər ana arıq çatışmır. Bunun da digər heyvandarlıq sahəsində olduğu kimi süni mayalanma yolu ilə əldə eləmək olar. Süni mayalanma yolu ilə ana arı yetişdiriciliyi bugün ölkəmizdə artıq o fəaliyyətə başlanılmışdır. 2017-ci ildən bu sahədə bir xeyli iş görülmüşdür. İki arxana yaradılmışdır. Biri Heyvandarlıq Elmi Tədqiqat İnstitutunun nəzdində arıçılıq mərkəzində yaradılmış və digəri isə Qax rayon Apidelta MMC-nin nəzdində yaradılmışdır. Hal-hazırda bizim süni ana ara yetişdiriciliyi ilə məşğul olan iki arıxanamız var. İki genofondumuzun saxlanılma mənbəyi var. Üç nəfər mütəxəssis Türkiyədə təhsil almış. Hal-hazırda onlar bu sahədə ixtisaslaşmış kadrlardır və onlar 40 gün olublar Türkiyədə və bu ixtisasa yiyələniblər. Yaxın vaxtlarda mən ümid edirəm ki, bizim respublikamızda Bozdağ, Qafqaz və Sarı Qafqaz cinslərinin ana arıları respublikanın hər yerində satışı təşkil edilə biləcəkdir və digər yerlərdə də, müvafiq bölgələrdə də arıxanaların yaradılması həyata keçirilə biləcəkdir. Bugün buradasınız. Mən hamınıza üzümü tutub deyirəm ki, yəni bu sahədə bir qədər fəallıq göstərin, xahiş edirəm. Çünki biz yerli genofondumuzu qorumalıyıq. Kənardan çox arılar gətirilir, arı cinsləri gətirilir. Bəzən biz isə onun nə mənşəyini bilmirik, nə keyfiyyətini bilmirik, amma bir qədər hesab edirik ki, onlar daha yüksək məhsuldardır, ona görə xaricdən gətirilir. Siz məndən də yaxşı bilirsiniz ki, hansı cinslər gətirilir. Amma biz istəyərdik ki, əlbəttə öz genofondumuzu qoruyaq. Necə ki, digər heyvandarlıq sahələrində olduğu kimi, eyni zamanda arıçılıq sahəsində biz genofondumuzu mütləq qorumalıyıq. Əks halda bizim millətə məxsus olan hər bir şeyi itirə bilərik. Bunun qarşısını almaqdan ötürü də bugün də sizin üzərinizə çox böyük vəzifə düşür ki, arıçılar assosiasiyası ilə birlikdə bu işləri həyata keçirilə bilək. Bundan əlavə, 5000 ton bu il dediyim kimi bal istehsal edilir. Bu getdikcə artacaq. Biz təkcə bu günlərim istehsal haqqında fikirləşməməliyik. Eyni zamanda bunun qablaşdırılması, mərkəzləşdirilmiş qaydada qablaşdırılması. Bu günlərim assosiasiyaların üzərinə çox böyük vəzifə düşür. Bunu mərkəzləşdirilmiş qaydada digər ölkələrin təcrübəsindən istifadə etməklə necə qablaşdırmaq olar, necə brendləşdirmək olar və necə xarici bazara çıxartmaq olar. Çünki bu günlərim demək olar ki, biz öz məhsullarımıza görə öz, necə deyərlər, tələbatımızı ödəmək imkanımız var. Amma bizə lazımdır ki, gələcəkdə artan balı digər xarici ölkələrə çıxarıla bilək. Təkcə bir də baldan getmir söhbət, eyni zamanda digər bal məhsullarından da, arı məhsullarından da gedir söhbət. Mən artıq çox danışmaq istəmirəm, çünki məndən sonra da danışan adamlar olacaq, o fikirlərini bölüşdürəcəklər. Ona görə mən istəyirəm ki, bugün sizi görməyimizə şadam və arzu edirəm ki, bugündən sonra da sizin nailiyyətləriniz daha yaxşı olsun, problemləriniz az olsun, xəstəliklər qarşı mübarizədə də indi digər yoldaşlar sizə məlumat verəcəklər. Konfransımıza uğurlar arzulayıram və hamınıza diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun. Sözü veririk Azərbaycan Arıçılar Assosiasiyasının sədri Bədrəddin müəllimə. Hörmətli Esmirə xanım, İlxan müəllim və digər qonaqlarımızı salamlayıram. Ukraynadan, Belarusdan, Rusiyadan, Gürcüstandan və İrandan burada qonağımız iştirak eləyir. Bütün qonaqları salamlayıram. Arıçılarımıza təbrik edirəm belə bir gözəl gün münasibəti ilə. Təşkilatçılara təşəkkürümü bildirirəm. Yenə dediyim kimi başla mənim dilimlə desək Elxan abimiz olmaqla həqiqətən də hər bir arıçıya abili gələməyi bacaran bir insandır. Onun başçılığı ilə bu konferans təşkil olunub və onun komandasına təşəkkürümü bildirirəm. Rüfətə, Eldara və digər əməkdaşlarına təşəkkürümü bildirirəm. Çəkdiyi əziyyətlərinə görə və bütün arıçılar adından haqlını halal edəsinlər əziyyətlərinin.
Sizlərə nə tövsiyə eləyərdim, hörmətli arıçı həmkarlarım? Yəni, bu bir fürsətdir, bundan istifadə eləyək, yararlanaq. Hər bir dəvət olunmuş mütəxəssis öz sahəsində sözünü demiş bir insandır. Kifayət qədər dolğun mütəxəssislər dəvət olunub və çalışın hər birisindən yararlanasınız. Həm konfransın gedişatında, həm fasilə zamanı, həm master klaslarda iştirak eləməklə öz bilik bacarıqlarınızı artırmağa çalışın. Bu, hər ildə bir dəfə yaranan bir fürsətdir, bundan yararlanmağa çalışaq. Azərbaycan Arıçılar Assosiasiyası 2016-cı ildə yaranıb. Bugünə qədər 46 rayonda, 4 şəhərdə mərkəzləri fəaliyyət göstərir. Təşkilatlanma hələ tam başa çatmayıb, təxminən bir 4 rayonda da mərkəzlərimiz yaranacaq inşallah. Və bundan sonra yeni bir dövr başlayacaq, yəni arıçılığın inkişafında yeni bir era başlayacaq. Həqiqətən də assosiasiyanın yarananda bizim məramımız, niyyətimiz o idi ki, arıçılar arasında bir kommunikasiya yaransın, bir əlaqələr yaransın. Mən həmişə çıxışlarımda deyirdim ki, belə təxmin edirəm, Balakanda yaşayan bir arıçı Lənkəranda olan bir arıçını tanımalıdır, onun xeyrində, şərində, imkan daxilində iştirak eləməlidir. Yəni, demək istəyirəm ki, arıçılar öz aralarında çox güclü bir əlaqələr qurmalıdırlar deyə biz bu yola çıxmışdıq. Yəni, öz təcrübələrini paylaşmaqla, öz bilik bacarıqlarını bir-birlərini ötürməklə. Həqiqətən də nəticələr var. Qısa müddətdə arıçılıq Azərbaycanda sürətlə inkişaf eləyir. Həm elmi tərəflərini araşdırsaq görərik ki, içərimizdə elə arıçılar var ki, böyük nailiyyətlərə imza atıblar. Mən 2020-ci ildə artıq mövsüm yaxınlaşır, demək olar ki, qışdan çıxmaq üzrəyik. 2020-ci ildə sizə uğurlar arzulayıram, bol məhsul arzulayıram, məhsulunuzu uğurla satasız və qazancınızı yaxşı yerlərə xərcləyəsiz. Uğurlar arzulayıram, çox sağ olun. Sözü verək, Türkiyədən gələn qonağımız Profesör Sibel xanım Silici. Tekrar söyleyeyim, tekrar günaydın, hayırlı sabahlar hepinize. Türkiye'den çok selam getirdim size, tüm Türkiye'den. Beni öncelikle davet eden Arıcılık Birlik Başkanı'na ve bu süreçte bana çok destek olan Rauf Bey'e çok teşekkür ediyorum. Ben buraya gönüllü olarak gelmek istedim. Çünkü biraz kendimden bahsetmek isterim. Ben Türkiye'de Hacettepe Üniversitesi'nden mezun oldum. Biyoteknoloji profesörüyüm. Yüksek lisansımdan itibaren tamamen arı ürünleri çalıştım. Bal, polen, propolis, ağırlıklı olarak propolis çalıştım. Nesini çalıştım? Teknolojik olarak nasıl üretilir? Sağlık alanında nerede kullanılır, nasıl kullanılır, neye iyi gelir? En çok bu alanlarda çalıştım. Şimdi Türkiye'de Sağlık Bakanlığı'nda komisyon üyesiyim. Geleneksel ve tamamlayıcı tıp alanında. Ve doktorlarımıza eğitimler veriyorum bu konuda. O yüzden Azerbaycan'da da bu konuda hep bir talep olduğunu biliyordum ve kendim de gelmek istedim bu konuda sizlerle edindiğim bilgileri paylaşmak için. İnşallah bunları anlatacağım size, faydalı olacağını ümit ediyorum. Bana her şeyi sorabilirsiniz. Arı ürünlerinin neye iyi geldiği, nasıl kullanılması gerektiği, ne dozda kullanılması gerektiği. Bütün bu konularda elimden geldiği kadar size bilgi vermeye çalışacağım. Daha uzun konuşmak için görüşmek üzere. Teşekkür ederim. Sözü vererek Rusya Federasyası'ndan Dağıstan Arıçılar Birliği'nin başkanı Arsen Bey'e. Assalamu alaikum. Rad privetstvovat vseh. Ya budu na ruskom yazyke govorit. U nas ochen skhozhiye usloviya. My priyekhali s Respubliki Dagestan. Eto praktichesky granitsa. I вот мы обсуждали, что полезное можно рассказать для пчеловодов Азербайджана. В частности, Надыр, Ахмедов Надыр, он является председателем ассоциации «Сомелье». Я являюсь председателем Дагестанской ассоциации пчеловодов. Надыр посоветовал рассказать, как можно получать в условиях разнотравия разные сорта меда. То есть, что он делает? Значит, каждое из растений цветет в определенное время. Как правило, один цветок, вид, цветет не больше 2 недель. Теперь же, чтобы получить монофлерные
сорта меда разные, он просто советует раз в неделю отмечать рамку цифрой. То есть начало месяца, допустим, июнь, первые числа, ставит цифру 1. После 10 июня ставит цифру 2. После 20 июня ставит цифру 3. Потом при откачке, как бы откачивает с каждого улья только первые рамки. То есть это будет сорт начала июня. Вторые рамки – это сорт как бы середины июня. Таким образом, он получает в одной и той же местности разные сорта меда. Также, будучи сомелье, он посоветовал дать ряд рекомендаций при сдаче на конкурс меда. То есть на что сомелье обращают внимание. Значит, первое, на что обращают, это то, чтобы не было никаких вкраплений, не было остатков воска, ножек, то есть мед должен быть профильтрованный. Второе, они обращают внимание на цвет и запах. И третье, конечно же, на вкус. Основную проверку производят органолептически. Что такое органолептический анализ? Это значит лаборатория, которую вы, каждый из вас, носит с собой. Это рот, нос, глаза, язык. То есть вы, попробовав, можете определить вкус меда. Так, ну, могу пример привести, что есть сорта, которые на вкус ужасные, но по химическим лабораторным исследованиям они могут пройти. Поэтому без органолептического анализа нельзя определить качество меда. Надеюсь, что моя информация была вам полезна. Еще раз всех приветствовать. Спасибо большое, что пригласили. Спасибо. İndi sözü verək İnguşetiya arıçılığının nümayəndəsi, arıçılar birliyinin sədri Loməli bəyə. Assalamu alaykum. Den dobrый. Приветствую всех пчеловодов этого форума. Принимаем участие с удовольствием в каждом форуме. Каждый форум – это залог, скажем так, на будущее для каждого пчеловода дополнительных эмоций, перспектив, стимула, потому что, приходя на эти форумы, каждый пчеловод заряжается энергией. То есть у него бывает масса энергии от этого позитива. Желаю всем таких позитивов почаще. Сейчас у нас время такое, что мы отдыхаем, и отдых надо проводить, меняясь опытом, делясь опытом, помогая друг другу. Если человек один знает больше, чем другой, если он с ним поделится, он делает себе благо, потому что тот, кто знает, он уже вооружен, он не будет допускать ошибок, которые будут вредить уже знающему. Поэтому будем помогать друг другу, спасать наших пчел, спасать нашу планету по воле Всевышнего, искать причину для этого. Спасибо организаторам этого форума. Вам больших успехов в вашем направлении. Организация форума – это нелегкая работа. И я вижу уже, как вы собрали людей, сколько людей пришло, какой интерес у людей есть. Дай Аллах каждому, кто заинтересован в заботе на нашей планете, наших пчел, успехов. Успехов как и личном, так и в общественном деле. Большой пламенный привет и салам от Ингушетии. Спасибо. Her birinize Azerbaycan arıcılarına, resmi kent tasarrufatının hazırlığı nümayendelerine, bütün resmi şahslara, gelmiş konaklara Türkiye'den, Dağıstan'dan, Ingushetiya'dan, İran'dan, hatta Çin'den her birinizi salamlayıram, hoş gelmişsiniz deyirəm. Düşünürəm ki, konferansımız məhsuldar keçəcək. Yəni, aktiv olaq, konferans bizim konferansımızdır. Sağ olun.
İlham əmin, mən bir söz demək istəyirəm. Bayalarım hamınızdan üzr istəyirəm. Mən düzü bilmədim ki, hansı ölkələrdən bizə qonaqlar gəlib. Amma doğrudan da sevindirici haldır ki, təkcə bizim arıçılar yoxdur burada. Çox sağ olun ki, bunları dəvət etmişsiniz. Əlbəttə, biz qonşu ölkələrik. Hamımız çox marağındayıq ki, bir-birimizlə daim fəaliyyətdə göstərək. Qonşu Türkiyədən, Belarusiyadan, Ukraynadan, Gürcüstandan, Çeçenistandan, İnquşetiyadan. Bu, o qədər sevindirici bir haldır ki, həqiqətən də İnquşetiyadan olan həmkarımız dedi ki, biz bu günləri bunu çox pozitiv bir halda aparmalıyıq. Yəni, biz bura rəsmi qayda üçün yığışmamışıq. Əsas odur ki, bir diyaloq şəklində problemlərimizi ortaya qoyaq, problemlərimizi müzakirə eləyək və bir-birimizdən öyrənək. Çox razı qaldım ki, deyir, həqiqətən biz bura istirahətə gəlmişik. Onlar öz ölkəsindən bura gəliblər istirahətə. Biz də çalışaq ki, onların istirahətini həm mənalı eləyək, eyni zamanda təcrübə mübadiləsi aparaq. Çox sağ olun. Konferansın yarım saat gecikdiyini çox həyəcanlıyam. Biraz qrafikdən çıxırıq. Az qala Gürcüstandan gələn qonağımızı unutmuşduq. Qaqaberidzeyə. Тимури Гагаберидзе. Камарджобат. Я здесь представляю грузинских пчеловодов-профессионалов. Моя фамилия Теймироз Гагаберидзе. Я со многими из вас знаком и очень рад. Я уже на третьей конференции присутствую здесь. И у нас есть чему поучиться у друг друга. И многие из ваших пчеловодов бывали у нас в Грузии на моей пасеке лично. Так что спасибо за приглашение. У меня есть доклад по узкому кругу. Это вывод ранних маток. Но я еще хочу с вами поделиться, что наш общий враг – это варуа-деструктор. И сейчас произошло какое-то изменение в его поведении и даже в биологии клеща. Так что вам советую лечить пчел в безрасплодный период и создавать этот безрасплодный период даже в середине лета. Мы это уже давно практикуем, уже несколько лет, и у нас в этом плане хорошие результаты. Так что и вам советую на это обращать внимание. Большое спасибо. İndi sözü verək Çeçenistan Arıçılar Birliyinin başqanı İsa bəyə. Assalamu alaykum və rahmatullahi və barakatuhu. Ya vas всех приветствую. Из Чеченской республики Иса Аудович Авторханов. Я зам председателя общества пчеловодов Чеченской республики. Вас всех поздравляю с открытием форума, всех гостей приветствую. И большой привет от чеченского народа и от председателя общества пчеловодов Чеченской Республики Лечи Базаева. Всем удачи, чтобы 2020 год был для пчеловодов очень хорошим, чтобы много было меда, чтобы поменьше было потерь пчелопасеки, скажем так. Спасибо всем. Белоруссиядан гелен конагымыз профессор Рахматуллин бая. Ассаламу алейкум из Дастлаш. Это все, что я знаю по-азербайджански. Ну, по крайней мере, дорогие друзья, уважаемые друзья, я очень благодарю организатора за приглашение. Есть очень важный момент. Я вчера еду вместе с таксистом, и он спрашивает, ну расскажи, как там Беларусь? Я служил когда-то. Я говорю, знаешь, если вот лица убрать, то мы живем в одинаковых странах. Спасибо братскому народу Азербайджана за приглашение. Спасибо за то, что развивается пчеловодство. Отдельная благодарность министерству, потому что Беларусь не получает такую поддержку, как получают представители Дагестана. Даже вот этих 10 манатов – это уже первый шаг к тому, чтобы стимулировать развитие пчеловодства. А что является для меня очень важным, будет у меня две лекции, мастер-класс. Наверное, не буду на них останавливаться, хочу сказать только одно. Я хочу сказать «хвала пчеле». Одной маленькому насекомому, которая смогла, имея на своем теле маленький флаг, объединить столько стран – не видя границ. Пчела летает, не видя границ. Огромное спасибо за приглашение. Тәбрик чыгышларына göre her birinize teşekkür ederim.